Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi öz evimdən salamlayıram. Və dostlar, karantinlə əlaqəli böyük bazarlıq etdik və evə çoxlu şeylər aldıq. Bir aylıq bazarlığı etdik və mən aldığım şeyləri, ərzaqları sizə göstərmək istəyirəm. Çox şey almışıq və onları sizə bir-bir göstərmək istəyirəm. İlk növbədə 40 ədəd yumurta aldıq. Sonra unlar aldıq. Cürbəcür firmaların unlarını aldıq. Unlar aldıq. İki paçka bir kiloluk margarin yağı aldım. Ve iki adet de böyle küçük margarin farklı firma aldım. 150 gramlıktı her biri. Sonra keçi pendiri aldım. Sonra bir belə peçenye aldım, şokoladlı. Digər belə peçenye aldım, yulaflı, ofisiyanlı peçenye aldım. 600 gramlı. Sonra 3 ədəd kəpəçli çörək aldım. Beş ədəd kofe. Çok sevdiğim kofedir bu, şekersiz. Sonra 3 litre katıq aldım. Sonra böyle limonlu, şokoladlı konfetler aldım. Bunlar limonludular. Ve ikinci 3 litre qatıq. Bu da digər firmanındır. Digər 3 litr qatıq aldım. İkinci. 1 litr spirt aldım. Evdə qoyacağım. Lazım olur. Dizinfeks etmək üçün. İki litrli peps aldım. Albalılı. Sıfır kalori, yani şekersiz. Yaşıl çay aldım. İki paçka qara çay aldım. Asma çay. Üç ədəd mayonez aldım. İki paçka şəkər tozu aldım. Bir kilo yarımızdır hər paçka. İki ədəd, iki paçka lavaş aldım. Böyük lavaşlardan. Çox böyükdürlər. Hər birində 10 ədəd lavaş var. Sonra 2 paçka çoban yastığı çayı aldım. Çoban yastığı çiçəyinin çayını aldım. Ramaşka çayı. Çox faydalıdır. İndiki dövr üçün daha da faydalıdır. Bilirsiniz vəziyyəti. 2 paçka aldım. 3 ədəd zeytun yağı aldım. İki ədəd də zeytun yağı ilə günəbaxan yağının qarışığını aldım.
2 adet makaron aldım. Farklı formada. Həm də diyetikdirlər bunlar. Qara unlandırlar. Baxın. Və formalar da fərqlidir. Fıstıq aldım. Göbələk turşusu aldım. Qara zeytun və bir də yaşıl zeytun aldım. Bu formada satırdılar çəkiklə. Lobya aldım qəhvəyi rəngli. Bu formada satırdılar marketlərdə. Marketdə kiçik ölçülərdə hazır upakovkada idi. Buna marş lobya da deyilir. Və mən 7 paçka götürdüm bundan. Qəhvəyi lobya. Sonra qırmızı lobya da aldım. Bunlar da hazır çəkilmiş haldaydı. 2 paçka götürdüm. Ağ lobya da aldım. Bunlar bu formada hazır satılırdı. Bundan da 2 paçka götürdüm. Sonra qoz içi aldım. 3 paçka qarabaşa aldım. Bunlar da hazır idi. Bu formada satılırdı. 3 paçka götürdüm. Sonra dostlar quru süt aldım. Bunlar da hazır bu formadaydı. 6 paçka götürdüm quru süt. Sonra 2 paçka perlovka aldım. Bir paçka duz. İki paçka bu formada Herkules aldım. Bu yulaf qırıntısıdır. Yulaf əzməsidir. Yəni ofisiyanlı klopyadır. Və bunun belə formasını da aldım. Belə form, iki belə aldım, bir belə. Bu kaşa üçün yaxşıdır. Səhər yeməyində kaşa pişirmək üçün çox xeyirlidir. Mən bundan hər zaman ehtiyacını alıram. Sonra 2 paçka şeker pudrası götürdüm. Şeker çirşanı. Və 3 paçka 4 paçka bulgur götürdüm. Kutu, 2 qab sirkə aldım. Sirkə mən çox istifadə edirəm.